Koronavirus qurbanlarının anım günü Alman siyasətçilərin planlaşdırdığı kimi alınmayıb. Almanya əyalət hökumətlərinin rəhbərləri sakinlərə müraciətlə bu xəstəlikdən ölənlərin xatirəsini yad etmək üçün şam yandırmağa çağırıblar. Sakinlər isə həmin şamları federal və əyalət hakimiyyət orqanlarının səriştəsiz siyasətinə etiraz əlaməti olaraq yandırıblar. Sakinlərin fikrincə, hakimiyyət orqanları koronavirus pandemiyasının öhdəsindən gələ bilməyiblər. Bütün ölkədə keçirilmiş matəm mərasimlərinə gələn sakinlərin əllərindəki transparantlar buna sübut olub.